sönüb onun evində oğul adlı sürağım. Səndən sonra görmədi baban dərdə azara. Dəyişdi dünyasını, o da çöktü məzara. Anan geyimlərini dəyişib qaralarla. Atan göz yaş dökür ən acı duyğularla. Necə dözək şəhidim, necə təsəlli edək, necə səbir diləyik, balam dönəcək deyək. Şəhidlər dönmür axı, cənnətin ocağından. Onlar ayrılır qopur ananın qucağından. Göz yaşına çevrilir, süzülür yanaqlarla. Adım möhürləyir, titrəyən dudaqlarla. Cənnət mələyi Mennur, ruhun şad olsun şəhid. Sən tarixi yenidən yazan igid sən igid. Unutmarıq biz səni, ömür keçsə də inan. Sən olmuşsan əbədi, ürəklərdə yaşayan. Yığılmır yollardan fikrim, xəyalım. Görən bu köylərdə kimim var mənim. Özgəni güldürən sözüm, söhbətim. Özümü ağladan qəmim var mənim. Ürəyimdə Elnur adlı yaram var mənim. Bilirsən nə qədər çətindir mənə? Məzardaşlarına baxıb ağlamaq. Bəlkə də cənnətdə görüşmüş deyə. Amansız fərəyə ümidi bağlamaq. Çok sağ olun.